Vətən uğrunda verdiyi şəhidləri ilə vətən olur. Belə şəhidlərdən biri də Mirzəyev Zəfər bəy oğludur. Bugün şəhidin yaxınları onun məzarı başına toplaşıb xatirəsini yad ediblər. Zəfər Mirzəyev 1968-ci ildə İsmayılda dünyayı göz açıb. Hərbi xidmətini Rusiyada başa vurub. Xidmətdən qayıtdıqdan sonra valideynlərinin israrına baxmayaraq, könüllü olaraq Füzuli rayonu uğrunda gedən döyüşlərə qoşulub. Döyüşlərdə böyük şücaətlər göstərib, erməni tərəfinə böyük itkilər yaşadıb. 1994-cü ilin yanvarında Füzuli uğrunda gedən döyüşlərdə şəhid olur. Valideynləri, yaxınları, döyüş yoldaşları onunla fəxr etdiklərini, şəhidlərin ölmədiyini, daim ehtiramla yad olunduqlarını bildirirlər. Çox sözə baxan, çox üzü yola uşaq idi. Əsgəridən gələndən sonra dedi ki, öylən. Dedi, erməni, müsülman davası qutarmasa mən öylənməyəcəm. O vaxt İsmaili batalyonu yarandı, könüllü olaraq getdik vətən torpağını qorumağa. Demək olar ki, bütün döyüşən oğlanlar orada hamısı mərd və qoxbaz idi. Amma Zəfər həqiqətən onların içində seçilirdi.